Sinon, New York is no longer the most expensive city to live in. New York artıq üçün ən bahalı deyil. Singapore and Zurich are now the top two. Uh, Singapore və Zurich in, in the ilk iki this is according to the EIU index. Um, bu, the Economist Intelligence Index -görə it looks at prices for things like transportation, rent, food, and alcohol in 173 cities worldwide. Demə, bu, 173 kiraya, qida və Geneva, New York, and Hong Kong are also very expensive places to live. Cenevra, Nyu York və Hong Kong da yaşamaq üçün çox bahalı yerlərdir. The global prices go up by 7.4% when we compare them to the previous year. Deməli, qlobal qiymətlər əvvəlki 2 illə müqayisədə 7.4% artıb. Food prices are also rising. Ərzaq qiymətləri də bahalaşıb. Travel prices are going up because more people want to travel after the pandemic. Də artır, çünki sonra daha çox insan etmək For 2024, the EIU thinks that prices will go up, businesses will slow down, and people will buy less. Deməli, 2024-cü il üçün də ekonomist intellejens qiymətlərinin artacağını, müəssisələrin yavaşlayacağını və insanların daha az alacağını düşünür. 1-ci sual mətninə haqqındadır. Mətn dünyanın ən bahalı şəhərlərindən bəhs edirdi. The most expensive cities in the world. 2-ci sual mətnə əsasən doğru fikir, deməli, bir yanlışdır. Burda deyilir ki, New York ən bahalı şəhər də dünyada yaşamaq üçün ə, yanlışdır. Ən bahalı şəhər deyil artıq New York. Və dörd yanlışdır. Few people az adam səfər edir ə, pandemiyadan sonra. Bu isa şey yanlışdır. Əslində çox adam səfər edir pandemiyadan sonra. Deməli 2 3 B variantı doğru cavabdır. 3-cü sual, cümləni tamamlayırıq mətndən əsasən. Ə, deməli ə, Intel um Economist Intelligence Index-ə görə qiymətlər demə necə dəyişirdi? Transport nəqliyyat, rent kirayə və food. 1 2 5 düzgün cavab y. Yeah. 4-cü sual ə, demə hansı şəhərlər indi top 2-dədir? Iki, yəni ən çox ilk ilk iki yeri hansı şəhərlər tuturdu ən çox varlı şəhərlər arasından? Singapore and Zurich 5-ci sual. Economic Intelligence Index-ə görə e, bunu düşünür ki, biznes yəni aşağı düşəcək və insanlar e, daha az alacaqlar. 6-cı sual. Year-s-night's fat previous year. Ətənəl 7-ci sual. Nöqtələrdən sonra cəm simgəli və biz də cəm siminə işlənən bilən bir əvəzlik qoymalıyıq bura. A variantı doğru cavabdır. Most students, aksər tələbələr. Digər variantlarda isə saylan tək sim istəyir. Məsələn, every age, one özündən sonra saylan tək sim istəyir. Mac isə saylmayan tək sim istəyirdi. Yanlışdır. 8-ci sual. If bağlayıcısı özündən sonra sadə zaman gətirir. Will sadə zaman deyil, gələcək zamanda sade zaman işlənməlidir bizdə. Qalır digər variantlar. Sonra baxırıq. Keçmiş zaman gələcək zamandan uzlaşmaz. E variantı yanlışdır. B də yanlışdır çünki indiki zaman gələ keçmiş zamandan uzlaşmır. Prizes də cəm isim olduğundan görə, qiymətlər xəbər də cəmdə qoyulmalıdır çünki cəm isim cəm xəbərlə uzlaşır. D variantındakı increase cəm olduğuna görə variant D-dir. A dəsə fail təkdədir. Tək simlərlə xəbər təkdə olur. Cəm simnələ ilə xəbər cəmdə olur. Feildə s isə təkli bildirdiyinə görə cəm simnə uzlaşmır. Yanlışdır A variantı. 9-cu sual modal fel mövzusudur. A variantı yanlışdır. will be able to olmalı idi. ought to olmalı idi. Burda isə to yazılmayıbdı. hadn't to olmaz çünki have to, has to, had to modal felərin inkarı özü ilə verilmir sudo köməkçi feili vasitəsilə verilir. don't have to, doesn't have to, didn't have to. Sura baxırıq, mübtədamız yenə cəmdədir, xəbər də cəmdə olmalıdır. Has to isə üçüncü şəxsin təkində işlənir. We have to. 10-cu sual. Bu, mübtədamız yenə cəmdədir, cəm xəbər qoyul qoyulmalıdır deyə A və B variantları atılır. Sonra baxırıq many times dəfələrlə, bir neçə dəfə, yəni zaman zərfi olaraq bitmiş zamanın zərfidir. Ona görə variant C, we have done this play many times in different countries. 11-ci sual. To eat feili görürük. Feildən sonra zərf işlənir. Yəni hansı təyinicilər feildən sonra gələ bilər? much, little, a little, a lot. Digərləri feildən sonra gəlmir. İsimlərlə işlənir. Məsələn, few cəm isim istəyir özündən sonra ə digər variantlar qalır. Sonra baxırıq tərcüməyə. Əgər sən arıqlamaq istəyirsənsə, if you really want to lose weight, the only way is to eat. Yəni yeganə yol az yeməkdir. Yəni çox yemək olmaz. Yəni arıqlamaq istəyirsənsə az yeməlisən. I'm going to less. Digər variantlar isə müsbət mənadadır. Çox deməkdir. On ikinci sual night. Təxmin görək nöqtələrdən sonra. Başqaları the azers özündən sonra isim gətirmir. Atlar b də həmçinin başqaları deməkdir. İsim gətirmir. D variant, E variant, ana azı çoğ cəmləşə bilməz. Qalır C və D variantları. Azə özündən sonra cəm isim istəyir. Burada isə cəm isim yoxdur. Deməli düzgün variant qalır D. The az a night we went to the cinema. 13-cü sual. Deməli biz burada zənb ağlayıcısını görürük. Müqayisə dərəcəsi işlənir. Bigger than. Hansı sözdən sonra müqayisə dərəcəsi gələr? Much. Yəni müqayisə dərəcəsində istifadə edilən sözlər arasında yalnız much var. Much, little, a little, a bit və s. bu sözlərdən sonra müqayisə dərəcəsi işlənir. Much bigger than. 14-cü sual. Passive voice, məçhulov. Dağırıq cümlə keçmiş zamandadır. Keçmiş zamanda məçhulovun düsturu was/were + past participle ilə düzəlir. Y variantında was və yoxdur, atılır. B də həmçinin atılır. A Cümlə heç vaxt mübtəda ilə başlamır, tamamlıq keçir önən. These articles. Articles-da cəm isim olduğuna görə verb ola bilər was təkdədir. Ona görə variant qalır D. 15-ci sual. Deməli biz cümədə inkar görürük, no choice. İki i̇nkar olmaz deyə B atılır, E atılır. Həm də Uh, having to hadn't to diye bir anlayış yoxdur. Yəni have to, has to, had to modal fellərin inkarı özünə özülə düzəlmir. Köməkçi fel vasitəsində düzəlir. Must to ilə işlənmir, atılır. ought to çatışmır, atılır. Variant qalır A. You have to finish on time. Um, you have no choice. 16-cı sual. Which sentences can't be changed into passive voice? Hansı cümlə məçuluvə çevrilə bilməz? Tamamlığı olmayan cümləni məçuluvə çevirə bilmərik. Tamamlığı varsa çevrilə bilər. Burda isə tamamlıq olmayan cümlə D variantındadır. Qəflətən Lucie baxdı. 16-cı sual. Hansı cümlə məçuluvə çevrilə bilməz? This sentence can't be changed into passive voice. Tamamlığı olan cümləni məçul növə çevirə bilərik, tamamlığı olmayan cümlənizi məçul növə çevirə bilmərik. A variantında tamamlıq var. Tamamlıq feildən sonra axtarılır. Yəni feilimiz describedir. Əgər feildən sonra isim və ya xot əvəzlik gəlirsə, bu cümlənin tamamlığı var deməkdir. Şərif təsvir etdi şəkli. Nəyi? Şəkli. Şəkil təsvir olundu deyil, demək olar. Yəni tamamlıq var burada. Bunu çevirə bilərik. O tərk etdi məni. Kimi? Yəni Mən tək buraxıldım, tək tərk edildim deyə bilərəm. Andrey göstərdi ona, kimə ona. Yəni tamamlıq var yenə yəni, həmçinin. Qəfildən Lucy baxdı saatına, yenə yəni, tamamlıq var, his watch. Yəni feldən sonra gələn söz ism və əvəzlikdirsə, demək ki, tamamlıq var. Y-də isə you are a native speaker, meta cümlədə to be təkdirsə, burada heç bir tamamlıq yoxdur. Yəni bu gün mən heç məçul növə çevirə bilmərik. Yəni sən yerli danışalsan, yəni yerli milətsən, native speaker. Bunu bu gün mən heç məçul növə çevirmək olmaz. 19-cu sual. Yəni passive voice məçul növ. Last week keçmiş zamanda, keçən həftə, keçmiş sadə zamanın məçul növü was və ya were + past participle ilə düzəlir. The book isə tək olduğu üçün cavab qalır B. The book was read kitab oxundu 18-ci sual nöqtələrdən sonra cəm isim görürük countries every each sayılan tək simlə də işlənir one sayılan tək simlə işlənir this tək simlə işlənir qalır variantı e most countries aksər ölkələr 19-cu sual the flight um, because of terrible weather Oxford flight təksimdə. Sus. Təksim olduğuna görə xəbər də təkdə olmalıdır. Boz xəbər təkdədir. Digər variantlarda isə xəbər təkdə deyil. 20-ci sual ismin yiyəlik halında olan düzgün cümləni seçməliyik. Yiyəlik halda apostrof və ya apostrofdan sonra mütləq isim və ya sifət isim, yəni təyin edici bir isim gəlməlidir. A variantında great sifətdir. B də my əvəzlikdir. Həm də this is heç vaxt yerlik hal deyil, izn qalsalmasıdır. She is heç vaxt yerlik hal deyil, həm də sifət gəlir, burada isim yoxdur. D də isə isim var. Surname, checkin soyadı. Cavab D. Də, y də isə sin feildir, burada isə yenə də isim yoxdur. 21-ci sual. Deməli biz nöqtələrdən sonra isim görmürük. İsim görmürüksə isimsiz işlənən bir əvəzlik qoyula bilər. Bu ancaq B və D B variant ola bilər. Çünki azə mütləq isim istəyir özündən sonra isimsiz işlənmir. Ona görə A yanlışdır. Ən azər yenə sayılan tək isimdir vəl xəbər qoymuş olsaq təkdə qoya bilərdik. Burda isə arcan xəbərdir. Ən azər istəyə bir anlayış yoxdur. Ən azə heç vaxt cəmləşmir. Azə cəmləşə bilər az şəklində. Ən azə wants yoxdur. Ən azə want ola bilərdi. Qalır variant B. 22-ci sual. Ə, axırda biz dəniz görürük cümlənin sonunda. In, aralıq dənizi. Dənizlər isə müəyyən artikl ilə işlənir, zə artikli ilə. A və E variantları arasından qalırıq. Bathrix coastline, sahil xətti. A coastline sayılan tək ismin mütləq artikl olmalıdır. Variant qalır A. Mətnin tərcümədəyik. The sunflower has become one of the most important plants throughout the world due to Its adaptability, diversity and sustainability. Deməli, günə baxan, uyğunlaşma qabiliyyətinə, müxtəlifliyinə və davamlılığına görə dünyanın ən vacib bitkilərindən birinə çevrilmişdir. It's a key component in cooking, human health, soil detoxification and has been used in medicine, art and poetry. O, yeməklərin hazırlanmasında, insan sağlamlığında, torpağın zərərləşdirilməsində əsas komponentdir və tibbdə, incisənətdə və poeziyada istifadə edilmişdir. The sunflower is an annual plant. Günə baxan birillik bitkidir. Sunflowers are bright plants usually having a single large round fat yellow flower with many long thin narrow petals close together. Günə baxanlar parlaq bitkilərdir, adətən tək, iri, yuvarlaq, yağlı, sarı rəngli, çoxlu uzun, nazik, dar ləçəkləri bir-birinə yaxındır. Uh they belong to the gen genus um, helianthus which is a combination of two greek words helios meaning sun and anthos meaning flower Onlar iki yunon sözünün birləşməsindən yaranan helianthus cinsinə aiddir helios günəş anthos isə çiçək deməkdir Sunflowers are native to North America and were used as a source of food by native peoples for years Günə baxanların vətəni Şimali Amerikadır və yerli xalqlar illər boyu qida mənbəy kimi istifadə edirlər. Sunflowers are cultivated for their uh, edible seeds uh, which are an important source of oil cooking for uh, oil for cooking and margarine. Deməli, günəbaxan yemək və marqarin üçün mühim yağ mənbəyi olan yeməli toxumları üçün bəcərilir. And It has got its name from its flower which resembles the sun. Deməli, günəbaxan adının günəşə bənzəyən çiçəkdən almışdır. It's a broad leaf plant. Deməli, geniş geniş yarpaqlı bir bitkidir. It has a tough, strong stem and rough simple leaves. Sərt, güclü gövdəsi, kobud sadə yarpaqları var sunflowers are rich in healthy fatty beneficial plant compounds and several vitamins and minerals that may play a role in reducing your risk of common health problems including heart disease and type of type 2 uh, diabetes um demək günəbaxan sağlam yağ faydalı bitki birləşmələri və ürək xəstəliyi və 2-ci tip diabetdə, ə, dax diabetdə daxil olmaqla ümumi sağlamlıq problemlərini ə, riskinə azaltmaqla azaltmaqda rol oyna biləcək bir sıra vitamin və minerallarla zəngindir. İndi isə suallarına baxıraq. Birinci sual mətninə haqqındadır. Deməli, mətn günə baxan bir bitkilə danışılır. A very tall plant with large yellow flowers. Hündür bitki, sarı, yəni geniş sarı çiçəkləri olan hündür bir bitki. 24-cü sual, mətndən asan doğru fikir tapmalıyıq. Doğru fikir C variantındadır. North America is the homeland of sunflower. Şimal Amerika günəbaxanın vətənidir. Məsələn, A-da deyilir ki, iki illik bitkidir. Yox, bir illik bitkidir. B-də isə deyilir ki, vitaminlərlə zəngin deyil, hardle ilə not deməkdir. Ona görə bu da yanlışdır. The leaves of plant are small. Balaca deyil, yarpaqları genişdir ə 7 isə amerikan sözü deyil bu olar. Deməli Yunan mənşəli sözlərdən yaranıb da. 25-ci sual səhifə fikri tapırıq mətnə əsasən. Deməli bir doğru fikirdir. Günəbaxan deməli çiçəkləri günəşə bənzəyir. 4 də ya, doğru fikirdir. Günəbaxan asanlıqla, yəni uyğunlaşır müxtəlif şəraitə. 2 və 3 yanlışdır. 2-də də deyir ki, günəbaxan istifadə olunmur dərmanda. Dərman kimi tibbdə yanlışdır. İstifadə olunur. Və 3-də isə deyir ki, günəbaxan günəş adını ə, alıb bu güllərdən. Əksinə bu güllər adını günəşdən alıbdır. 26-cı sual, which is not mentioned the nə, name? Nə, nədən bəhs olunmur mətndə? yevariantı yeah, The name of the medicine made from sunflower seeds. Günəbaxan dənəsindən hazırlanan dərmanın adı burada göstərilmir. 27-ci sual The word sunflower is derived from Günəbaxan sözü hansı sözlərdən yaranmışdır? 2 yunon sözündən from two Greek words 28-ci sual Which diseases can flowers affect? Günə baxın, hansı xəstəliklərə təsir edə bilər? Heart diseases and diabetes. 9-cu sual. Our native peoples, yəni yerli xalqlar 100 sunflowers as a source of food, uh, yəni günəbaxanları qida mənbəyi kimi istifadə edirdilər. Use of sunflowers Və 30-cu sual. Körinvansege ildə bir dəfə baş verən, yəni ən yol